Ölkə ərazisində Azərbaycan Respublikası Şəhər Salma və Arxitektura Komitəsinin normativ sənədlərinin tələblərinə uyğun olmayan millərlə müxtəlif təyinatlı tikili var və bu tikililər bu gündə davam edir. Media TV az xəbər verir ki, ölkədə daş üstə daş qoyulanda öncə bu dövlət qurumunun normativ tələblərinə əməl edilməli və tikinti işləri yalnız bu qurumun icazəsi ilə həyata keçirilməlidir. Qanunları pozan şəxslər barəsində tədbir görmək üçün isə onların yetəri qədər təsir vasitələri və imkanları var. Amma bugün hökm sürən mövcud vəziyyəti nəzər salanda Azərbaycan Respublikası Şəhər Salma və Arxitektura Komitəsinin mövcudluğuna belə inanmaq olmur. Əks halda bu qədər sayıdə qanunsuz tikili olmazdı. Amma bu demək deyil ki, Azərbaycan Respublikası Şəhər Salma və Arxitektura Komitəsinin bundan xəbəri yoxdur. Qanunsuz əksər tikililərin daşınmaz əmlakın dövlət reyestr xidmətindən çıxarışı var. Bu da anlama gəlir ki, tikililər həm icra hakimiyyəti, həm də bu iki qurum tərəfindən razılaşdırılıb. Azərbaycan Respublikası Şəhər Salma və Arxitektura Komitəsi həm dövlət, həm də fiziki şəxslər tərəfindən inşa olunan bütün növ tikililərin aparılmasına birbaşa nəzarət etməli olan bu qurumdur. Amma bugün həm şəhər, həm də rayonlarda milli memarlıq üslubuna və estetik gözəlliyə uyğun olmayan xeyli sayda tikililər aparılır. Bu hələ problemin ən yumşaq və gözardı hissəsidir. Media TV az xəbər verir ki, qeyri-qanuni tikililərin qarşısını almaq, şəhər salma, ərazi planlaşdırılması və memarlıq sahələrində mövcud mexanizmləri təkmilləşdirmək, göstərilən xidmətlərin keyfiyyətini artırmaq məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 19 mart tarixli fərmanı ilə Dövlət Şəhər Salma və Arxitektura Komitəsi tabeliyində publik hüquqi şəxs statuslu ərazi tikinti planlaşdırma mərkəzi yaradıldı. Bu vəzifənin icrası 15.06.2020-ci il tarixindən Ramin Abdullayevə həvalə edildi. Mətbuat üzərindən apardığımız araşdırmaya əsasən deyə bilərik ki, bundan sonra bu qurumda günü-gündən dərinləşən daxili intriqə və korrupsiya mövcud vəziyyəti daha da gərginləşdirib. Dövlət Şəhər Salma və Arxitektura Komitəsində birincilik uğrunda, daha doğrusu, daha çox pullar uğrunda gedən mübarizə sahibkarları narazı salmaqla yanaşı, eyni zamanda Bakı şəhərində yöndəmsiz tikililərin sayını da artırdı. Komitə sədrinin müşaviri Rüfət Mahmud ilə ərazi tikinti planlaşdırma mərkəzinin idarə heyətinin sədri vəzifəsini icra edən Ramin Abdullayev arasında gedən bina tikintisinə icazə bazarı uğrunda savaşı komitə rəhbərliyi dayandıra bilmirdi. Nəhayət bu mübarizədən Ramin Abdullayev qalib çıxdı və 28.12.2021-ci il tarixində isə mərkəzinin idarə heyətinin sədri vəzifəsinə təyinat aldı. Ramin Abdullayevin yeni yaradılmış quruma sədir təyinatı tikintidəki xaosun özbaşınalığın qarşısını almaqda aciz duruma düşdü. Adət ənələrimizi yerə vuran hər bir kəs cəzalandırılacaqdır. Onu hamı bilsin. Mən hesab edirdim ki, bir neçə dəfə bu barədə dediyim sözlər hamıya çatdı. Amma görürəm ki, sonra unudulur. Bu son xəbərdarlıqdır. Və cəmiyyətdə normal davranış qaydaları var, olmalıdır. Bizim millət kimi saxlayan bizim ənələrimizdir, adətimizdir. Davranış qaydalarıdır. İndi bunu pozmaq istəyənlər öz cəzasını alacaqlar. Elə bir yenilik gətirə bilmədi. Əksinə, bina tikintisinə icazə almaq üçün sahibkarlar daha çox xərcləməli oldular. Sahibkarların bina tikintisinə icazə almaq üçün daha çox pul xərcləməsi daşınmaz əmlak bazarında qiymətləri yüksəldi. Tikinti şirkətlərinin verdikləri küllü miqdarda rüşvətə görə mənzillərin maya dəyəri bir neçə dəfə artırılmışdır. Təbii ki, həmin pullar hamısı mənzillərin maya dəyərinə daxil edilir və alıcılara təklif edilir. Əvvəl tikinti şirkəti 17-18 mərtəbəli binaya görə rüşvət verirdi. İndi isə ərazi tikinti planlaşdırma mərkəzi qeyri-rəsmi deyir ki, 10 mərtəbədən yüksək bina tikilə bilməz. Yan-yana tikilən binalar maksimum 12 mərtəbə göstərilir və bu halda həmin rüşvət 18 deyil, 12 mərtəbəli binanın maya dəyərinə daxil edilir. Bu da istər-istəməz qiymət artımlarına gətirib çıxarır. Ekspertin sözlərinə görə,
12 mərtəbə ərazi tikinti planlaşdırma mərkəzinin tələbidir və indi 12 mərtəbədən yüksək tikililər faktiki olaraq qadağan edilib. Araşdırmamız davam edir. Qarşı tərəfin cavab haqqını tanıyırıq.